Salam dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır kəsəbəsindən çox gözəl bir 4 otağlı əhəd Əl evini təqdim edəcəm və onunuzun da tatdırmaq də istəyirəm ki, bu evin qiyməti endirilib. Təcrübə lazım olduğundan qiymət endirilib. Bax gördüyünüz kimi bu formada. Gözəxar xarici görünüşə malik bir evdir. Bax 2 qoşa evdir. Bu sol tərəftəki evlə ə 65.000 manatdır. Bu da 65.000 manatdır. Bax gördüyünüz kimi həyətan sahəsidir. Həyətan sahəsinə 2 maşın tam sərbəst daxil ola bilər. Burada ağac güləkmək üçün, yəni yetərincə geniş bir sahə qoyulub. Ümumi olaraq qoşa daşla tikilib, mərtəbələr arası monolit betondur. Və nəzərinizə də çatdırım ki, evin yaxınlığında orta məktəb, araz maket, marshrut xətti, avtoviza metro stansiyasına intensiv olaraq fəaliyyət göstərir, marşrut xəttidir. Eee, fər deməli ki, gördüyünüz kimi evin bu formada, gözəl bir xarici görünüşü var, hörmətli izləyicilərimiz. Eee, yerdən kürsüdür. Bax, burada alt hissəsində zərzəmlisi də var. Kombinin yeridir, bax qoyulub burada. Və ondan əzizincə çatdırım ki, ev tam təmirlidir. Həqiqətən bax burada su kranı və yaxud e, burada su trafu da qoyulub ki, əhə, bu detall şəraitlər qurmaq üçün əsası yararlı bir şeydir. Deməli, gördüyünüz kimi burada gözəl xarici görünüş vurur, hörmətli izləyicilərimiz. Və bir də ha də da qeyd edirəm ki, qiyməti endirilib, real alıcıya da qiymətdə endirim olunacaq. Mərtəbə arası monolit betondur. Bax burada pilyekanlarıdır, səliqəli gəl şəklində. Daxil olur evin içinə. Bax burada belə bir, bir birinci mərtəbəsi dövlətə zəyiciyimiz birinci məktəbənin dəhlizi kifayət qədər genişdir. Və bax burada da plakan e, yan tərəfində burada şkaf da qoyulur. Orda televizor xətti qoyulub. Yəni bax burada da yenə yəni, də televizor daha doğrusu da elektrik qovşağıdır. Deməli <coughs> dəhlizli dəhlizdən daxil olarkən sağ tərəfdə bax evin biri bir gözəl qonaq otağı var. Qonaq otağı təmirdə xüsusi layihə ilə aparılıb çox gözəl və səliqəli təmir olunub. Hörmətli izləyicilərimiz, 10 dəfəcə çatdırım ki, kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Baxın, burada birinci mərtəbədə də belə bir mətbəxi. Mətbəxinin ölçüsü də genişdir və baxın, burada mətbəxə pəncərəsinin önündən də boş bir sahəsi var evə evet, gün işığı da rahat düşür. Burada birinci mərtəbədə sizə göstərəcəm. Baxın. Belə bir hamam otağıdır. Çox gözəl təmir olunub, hörmətli izləyicilərimiz. Burada priyetanın alt səsində olan boş bir kladovkaçısıdır. Baxın, gördüyünüz kimi, hansı ki, burada <coughs> evdə gündəlik istifadə olunan əşyaları yığmaq üçün boş bir sahədir. Primərli qaxırıq evin ikinci mərtəbəsinə. Bax gördüyünüz bu hissə monolit betonla əvəz olunub. İkinci mərtəbədə 3 yataq otağı və bir sanitariya qovşağı var. Baxın burada birinci yataq otağı. Hansı ki, digər yataq otağlarına nisbətən kiçik yataq otağıdır. Bax gördüyünüz kimi burada qoşu tərəfdə ağaclar əkilib. Çox gözəl bir yerdir, hörmətli izləyicilərimiz. Bu yataq otağı uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Burada ikinci mərtəbədə də yenə göstərənizə baxın. Bax, burada da hamı otaq var. Və baxın. Deməli, burada da ikinci mərtəbədə belə bir, bir gözə yataq otağıdır, genişdir. Belə deyək də bu aşağıda olan zalın üstüdür. Yəni eyni proyektdir. Çox geniş bir yataq otağıdır. Burada da yenə belə bir yataq otağı da görmək istəyəcəyəmiz. Qiyməti təklif olaraq yenə qeyd edirəm ki, 65.000 manat. Stat qiymətidir. Real alıcıya qiymətdə endirim olmacaq. Baxın, kon da bu formadadır, gördüyünüz kimi. Hörmətli izləyicilərimiz, qiyməti təkrar yenə deyirəm, 65.000 manat nağd qiymətidir. Yəni bu evdə nağd satılır. Heç bir kredit şərtləri yoxdur. Daxili kreditlə və ya hətta digər kredit şərtləri ilə satılmır, nağd satılır. Real alıcıda qiymətdə endirim olmayacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənmək unutmayın.